Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Mərhum xalq artisti Arif Quliyevin kızı Günel səhər mərkəzi verilişində qonaq olub. Günel atasının gizli hobbisindən danışıb. Atam təsbih düzəldirdi. Səhər saat 5-ə kimi oturub onları yığırdı. Bəlkə 600-ə yaxın təsbihi var. Atam çox sərt idi. O evə gələndə hərəmiz bir yana qaçırdıq. Arif Quliyev ilə bağlı sujeti izləyən Günel göz yaşlarını saxlaya bilməyib. Qeyd edək ki, Arif Quliyevin kızı dövlət işində çalışır.